əmək pensiyalarının təyin edilməsi və hesablanması qaydası müəyyənləşib. Ved.az xəbər verir ki, Baş nazir Əl-Əsədovun qərarı ilə təsdiqlənən əmək pensiyalarının təyin edilməsi, hesablanması, yenidən hesablanması, bir növdən başqa növə keçilməsi və ödənilməsi qaydasına əsasən yaşa görə əmək pensiyası qanununun 2-ci fəslinə, 50-yə görə əmək pensiyası qanununun 3-cü fəslinə, ailə başçısını itirməyə görə əmək pensiyası isə qanunun 4-cü fəslinə uyğun olaraq təyin ediləcək. Qanunda nəzərdə tutulmuş kişilərin yaş həddi 2017-ci il iyulun 1-dən başlayaraq 2021-ci il iyulun 1-ədək, qadınların yaş həddi 2017-ci il iyulun 1-dən başlayaraq 2027-ci il iyulun 1-ədək hər il 6 ay artırılmaqla təyin ediləcək. Əmək məcəlləsi nəzərə alınaraq 50-yə görə əmək pensiyasının təyin edilməsi zamanı əmək qabiliyyətli yaş dövrü şəxsin 15 yaşından etibarən hesablanır. Qanunda nəzərdə tutulan hal istisna olmaqla sosial müavinət alan şəxslərin əmək pensiyası hüququ yarandıqda əmək pensiyası şəxsin əmək pensiyası hüququ yarandığı tarixdən hesablanmaqla qanunun tələbləri nəzərə almaqla təyin edilir. Avtomatlaşdırılmış qaydada təyin edilən əmək pensiyaları istisna olmaqla əmək pensiyalarının təyin edilməsi bu qaydaya 5 nömrəli əlavəyə uyğun formada qəbul edilən qərarlar rəsmiləşdirilir. Əmək pensiyalarına əlavələr qanuna uyğun olaraq əmək pensiyasına qulluq stajına görə əlavələrdən ibarətdir. Əmək pensiyasına qulluq stajına görə əlavələrin hesablanması zamanı əsas götürülən əmək haqqı, dövlət məvacibi yaxud təminat xərcliyi müəyyən edilərkən şəxsin yalnız əmək və ya xidməti vəzifələrinin yerinə yetirməsinə görə almış olduğu ödənişlər və onlara sonrakı artımlar nəzərə alınır. 2020-ci il yanvarın 1-dən dövlət orqanının əsasında Azərbaycan Prezidenti tərəfindən publik hüquqi şəxsin yaradılması nəticəsində dövlət qulluğuna xitam verildiyi tarixə dövlət qulluqçusu kimi əmək pensiyası hüququnun əldə edilməsi üçün tələb edilən 15 il qulluq stajının toplanmasına və qanunda nəzərdə tutulan əmək pensiyası yaşına çatmasına ən çoxu 2 il qalan şəxslərin dövlət qulluqçusu kimi pensiya hüququ təmin edilir. Əmək pensiyaları onu alma hüququ yarandığı gündən, lakin qanunun qüvvəyə mindiyi gündən tez olmamaqla və müraciət edilən tarixdən əvvəlki ən çoxu 3 il ödənilməklə qanunda müəyyən edilmiş müddətlərə təyin edilir.